Herkese selam, kanalıma hoş geldiniz. Bugün sizinle birlikte Trendyol bağlamalarını açacağım. Uzun zamandır böyle bir video çekmek istiyordum ama küçük küçük bir şeyler sipariş verdiğim için çekebilmirdim. Sonunda böyle siparişim oldu. Hem özüm için hem de yeni ev için siparişler yapmışım. Hem de Refika'nın siparişi var burada, dedi onu da açarsam. Dedim tamam. Demeli sizle birlikte bunları açacağız. Bu arada ilk defa idi ki Trendyol'dan birbaşa Azerbaycan çatdırılmayı eləyirdim. O da mənim üçün fərqli bir təcrübə oldu. Bugün ayın 14-üdür. Ayın 28-i səhv eləmirəmsə sifarişləri elədim. Səhv eləmirəmsə deyildiyi kimi 10 gün ərzində gəlib çatdı. Sadəcə mən hamısını birlikte götürmək istədiyim üçün gözlədim ki, hamısı yığılsın, ondan sonra gelin götürüm. Deməli, ilk olaraq bundan başlamak istəyirəm, ən böyük bağlamadan. Bu, mətbəx üçün sipariş eləmişəm, organizerlardır. Böyük, orta və kiçik olmaqla. Qalxın yuxarı. Burada hər birinin şəkillərini belə yerləşdirəcəm, Trendyol'da olan. Hamısını açıb bilmirəm, göstərə bilmirəm deyə. Bəyəndim, deyil. İşlətdikcə bölüşərəm sizə. Duyurum sizə.
bunları otağına yerleştirəndə bilirsiniz ki, aslında o video bundan tez gələcəkdi, amma biraz baş qarışdı. O videonu hələ biraz saxlamışam. Gələn həftəyə əgər yükləyəsəm, yükləyərəm. Onda bunları birlikdə sizlə sərərik. Pakvalda sponda sərərəm, baxarsınız orada. Bunları da qoymuş bir kənara. Deməli, çoxdan da gözlədiyim daraq və silikon daraq səti var. Düşünürəm ki, bu odur, başqa bir şey olduğundan siz seviyirəm odur. Onlar da. Bunu da rəqiqəmlə ikimizə sipariş eləmişəm. İki dənə səti. Ay, bu da olacakmış. Bu ne ki? Uşaqlara mı oxşuyum? Neyse ama çok beğendim. Yani bunu çok istedim. Çok da istedim. Neyse, açıq görək. Bunlar da rəfiqəmin kənara ayrıq qoyuram. Bunun haqqında fikirlərini inşallah ki sizlə bölüşəcəm. Deyirlər ki, saçı yolmadan açır. Mənim saçım çox incə telli olduğu üçün bunları almaq istədim. Deməli, bu bağlama. Düşünürəm ki, pijamadır. Rəfiqəmin şalvardır. Bunları açacağım. Şalvarı bu arada yoxsa necə yerləşdirirlər? Biz təhlil edəmişə. Necə püklər sələ? Ay, ay, ay! Baxın! Ay, çox qəşə rəngi var ya buna. Baxın! Çox, çox bəyəndim. Çox qəşə idi. Rəngi mənimdən aldı. Material da pis deyil. Elə bir şortu var. Teyzinləri belə. Geçəkdir. Beğəndim. Və rəfiqəmin hissəyilə şalvarı da açacağım sizə göstərmək üçün. Dedi açın. Mən də açdım. Baxaq gərək necə bir şeydir. Elə bir şeydir bizlərində. Yırtıqları var. Çox keçəyindir. Qalın bir cins deyib. Ətəklər də bu formadadır. Belə qatdalanmayıb. İnşallah görürsünüz. Belə dedikləri var biraz. Baxın. 36 ölçü. Keçəyindir. Beli də yaxşıdır. Yəni, olacaq ona. Normalda bəzən ölçülər səhv gələ bilir. Mən bəzi cinslərim məsələn əynimə olurdu, bəziləri olmurdu alanda. Şimdə açdıq, qatdalıyaq, qoyaq. Keçək rəfiqəmin sifarişləri demişkən, rəfiqəmin ilə davam edirik. Eynək qabıdır, onu görür birini açacağım sizə göstərmək üçün və videonu atmaq üçün həm də səbəbsizlənir. Ona göndərəcəm, ona təhqib verərək kimi. Deyəsən.
Aslında bir set, bir hamam seti de var idi siparişlerin arasında. Sadece o çok geç geldiği için onu gözlemek istemedim. Sabırsızlandım. Hamsi gelmişti, bir anda almıştı. Dedim onu gözleyelim, merhaba. Bunu da mağalar daha büyüktü. O biri hırdaydı. Bunu iki daha büyüdü. Ayrı ayrı mağazalardan sipariş edemişim. Bu mevkide. O demeli büyüymüş. Onu beğendim. Geçenki. Bunun açılan yeri vardı. İnşallah görelim. Evet, görelim. Neyse. Bunların üzerinde kartı var. Mağazanımızın kartıdır. Sipariş için teşekkür ederler. Hoşuma geldi. Bunun ölçüsü 160'ın 230 adı. Bunu yakından size göstereyim. Bunun gördüğünüz gibi büyüdü. Damaları. Ups değil diye düşünürüm. Geçenkti. Yeni de açmayacağım bunu tam. Çünkü burada hala açım. Necə göstereyim. Ama her birini atamda yerleştirdiğim blogda görebileceksiniz. Çünkü çok memnun kaldım şimdi. Ben çok beğendim siparişleri. Demek olar ki her biri istediğim kimiydi. İndi keyfiyyatlarını da istifadə edildiysa bilirəm diye düşünürəm. İlk defa idi bu arada belən pastel dəstil fon alırdım. Görün necə çıxacaq. İnşallah qəşəng olar. Sadəda əgər siz də baxmaq istəsəz, linklərini aşağıda yerləşdirəcəm. Əgər bu tip bloglar bəyənirsinizsə, aşağıda şərh bölümündə mənimlə bölüşməyi unutmayın. Bəyənərsinizsə, yenidən bu tip blogların davamını gətirərəm. Mən özümə də maraqlı olur belə kargo açılımlarını izləmək. Və hal-hazırda özümə də çəkmək çox maraqlı oldu. Belə başqa videolarda görüşərik. Artık videomu bağlamak istiyorum. Eğer videomu beğendiyse beğen tuşuna basmalı, kanala abone olmalı, bildirişleri açmalı ve şerh yazmalı unutmayın. Sağ olun.